Növbədən kənar prezident seçkilərinə hazırlıq işləri davam edir. Artıq seçki bülletenlərinin çapına başlanılıb. Çap prosesi bütün maraqlı subyektlər, təşkilatlar və media nümayəndələr üçün açıq şəkildə baş tutub. Prosesin bir həftə ərzində tamamlanması nəzərdə tutulub. Azərbaycan nümayəndə heyəti Avropa Şurası Parlament Assambleyasındakı fəaliyyətini qeyri-müəyyən müddətə qədər dayandırıb. Nümayəndə heyətinin rəhbəri Səməd Seydov Assambleyada bu barədə bəyanat səsləndirib. Bəyanatda Aşbada hökm sürən ikili standartlara, Türkiyə-fob, Azərbaycana-fob meyllərə qarşı etiraz əlaməti olaraq belə bir addım atıldığı bildirilir. Biz Azərbaycanın Aşbadakı nümayəndə heyətinin etimadnaməsinə etiraz etmə təşəbbüsünü bu çirkin kampaniyanın tərkib hissəsi kimi dəyərləndiririk. Biz həmçinin bu təşəbbüsü Azərbaycanda hazırda gedən seçki prosesinə əsassız müdaxiləyə yönəlmiş məqsəd yönlü və qəbul edilməz cəhd. Ölkəmizdə demokratik təsisatların fəaliyyətinə xələl gətirən məkirli addımların bariz nümunəsi kimi qiymətləndiririk, deyə bəyanatda vurğulanır. Sanksiyalar səbəbindən qonşumuz İranla iqtisadi və ticari əlaqələrimizə son qoymadıq, bundan sonra da son qoymayacağıq. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyə-İran biznes forumunda bildirib. Eyni zamanda Türkiyənin dövlət başçısı qeyd edib ki, Ankara bir tərəfli sanksiyaları qəbul edilməz hesab edir. İranla 30 milyard dollarlıq ticarət dövriyyəsi hədəfinə çatmaqda qətiyyətliyik, deyə Erdoğan vurğulayıb. Türkiyə lideri həmçinin Kirmandakı silahlı insidentlə əlaqədar İran tərəfinə başsağlığı verib. Britaniya alimləri günəş sistemindən kənarda 85 yeni planet kəşf ediblər. Bu barədə Daily Mail nəşri yazıb. Qeyd olunur ki, onların hamısı yerdən böyükdür. Bəzilərinin diametrinin yerdən 1,4 dəfə, digərlərinin isə 40 dəfədən çox olduğu bildirilir. Məlumat verilib ki, planetlərin hər biri ayrıca sistemdədir. Bəziləri qazdan ibarətdir, bəziləri isə bərk qabığa malik ola bilər. Kəşf edilən göy cisimlər haqqında məlum olan odur ki, onlar öz ulduzları ətrafında əksər egzoplanetlərdən daha yavaş fırlanırlar. Macaristanın növbəti Avropa İttifaqı sammitində Kiyevə 50 milyard avroluq yardım paketinə veto qoyacağı halda Avropa İttifaqının B planı yoxdur. Bu barədə Belçikanın maliyyə naziri Vincent Van Petekem Bloomberg-ə müsahibəsində deyib. Bir çox alternativ həll yolları var və biz bunun üzərində işləməliyik, deyə nazir bildirib. Qeyd edək ki, Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen ötən ilin oktyabrında bildirib ki, Komissiya 2024-2027-ci illər üçün Avropa İttifaqı büdcəsinə yenidən baxıb və bu müddət ərzində Ukraynaya qrant və kredit şəklində 50 milyard avro ayrılmasına qərar verib. Səudiyyə Ərəbistanında alkoqollu içkilərin satıldığı ilk mağazanın açılması planlaşdırılır. Bu barədə Reuters agentliyi məlumat yayıb. Paytaxt Ər-Riyaddakı mağaza yalnız müsəlman olmayan diplomatlara xidmət göstərəcək. Mağazaya baş çəkmək üçün diplomatlar xüsusi ərizədə qeydiyyatdan keçməli, Krallığın Xarici İşlər Nazirliyindən giriş kodu almalı və aylıq kvotalara əməl etməlidirlər. Qeyd edək ki, Səudiyyə Ərəbistanında həm ölkə vətəndaşları, həm də xarici vətəndaşlar tərəfindən spirtli içkilərin istifadəsi tamamilə qadağandır. İtaliya hökuməti Türkiyə parlamentinin İsveçin NATO-ya üzvlüyünü təsdiq etməsini alqışladığını bildirib. Bu barədə İtaliya Nazirlər Şurası məlumat yayıb. Məlumatda bildirilir ki, İtaliya hökuməti İsveçin NATO-ya daxil olması üçün protokolun Türkiyə parlamenti tərəfindən təsdiq edilməsini alqışlayır. Bu, doğru istiqamətdə atılmış bir addımdır və kollektiv təhlükəsizliyin güclənməsinə səbəb olacaq, deyə məlumatda vurğulanır. Almaniya kansleri Olaf Scholz mümkün istefa ilə bağlı söhbətləri təksib edib. O, bu barədə yerli mətbuata müsahibəsində bildirib. Siyasətçi hakim koalisiyanın reytinglərinin aşağı düşməsindən də danışıb. Yayılan xəbərlər nağıldır. Əlbəttə ki, hadisələrin bu cür inkişafı istənilən siyasətçinin xoşuna gəlməz. Bundan sonra da mütəmadi olaraq vətəndaşlarla görüşəcəm, deyə kansler qeyd edib. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçirəcəyi gözlənilir. Lakin gecə bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli yağıntılı olacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək, havanın temperaturu gecə 0-2 dərəcə şaxta, gündüz 2-5 dərəcə isti olacaq. Bölgələrdə havanın əsasən yağmursuz keçirəcəyi gözlənilir, lakin gecə bəzi yerlərdə qısa müddətli yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti, dağlarda gecə 12-17 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Gecə və səhər bəzi yolların buz bağlama ehtimalı var.